Videoları izləyərkən bəyənməyi, abunə olmağı və abunə olduqdan sonra çıxan zıngrov butonuna toxunaraq bildirişləri aktiv etməyi unutmayın. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Gələn ildən etibarən Azərbaycanda benzin və dizel yanacağının qiymətinin artması ilə bağlı şayiələr dolaşmaqdadır. Bu da əhali arasında narahatlığa və çaşqınlığa gətirib çıxarır. 2019-cu ildə benzin və dizel yanacağında qiymət artımı gözlənilirmi? Baku WS xəbər verir ki, məsələyə aydınlıq gətirmək üçün Yeni Çağ Nöqtazın iqtisadçı ekspert Vüqar Bayramov Yeni Çağın sualını belə şərh edib. Bütün ölkələrdə benzinin qiymətini bazar təyin edir. Bizdə isə tarif şurası müəyyənləşdirir. Buna görə də benzin və dizel yanacağında qiymət artımını proqnozlaşdırmaq çətindir. Deyə bilmərik ki, artım gözlənilir və yaxud gözlənilmir. Hər halda qiymət artımını düzgün hesab etmirik. Gələn il benzin və dizel yanacağının qiymətinin artmasının tərəfdarı deyilik. Vüqar Bayramov qiymət artımının arzu olunmaz olduğunu bildirib. Bu arzu olunan da deyil, çünki neftin qiyməti də yüksək deyil. Nəzərə alsaq ki, kənd təsərrüfatı və nəqliyyat xidmətlərində dizel yanacağından daha çox istifadə olunur. Bu halda dizelin qiymətinin artması istehsal bazarında qiymət artımına gətirib çıxara bilər. Videonu bəyənib, kanala abunə olaraq bizə dəstək ola bilərsiniz. Bizi izlədiyiniz üçün təşəkkür edirik.